Bugünkü tədbirdə Abşeron rayon icra hakimiyyətinin nümayəndələri, Abşeron rayon təhsil şöbəsinin müdürü Kamran Rızayev və şöbənin işçiləri, məktəb, idarə, müəssisə rəhbərləri, müəllimlər və Qobu qəsəbə nümayəndələri iştirak edirlər. Qocaman bir məktəb, müqəddəs ocaq. Bugün ad günündür, mübarək olsun. Gəlibdir nə qədər sevimli qonaq. Bugün şad günündür, mübarək olsun. Çəkdin zəhmətini gənc nəsillərin, tarixə yazıldı səhifələrin, səninlə fəxr edir yetirmələrin, təbriklər söyləyir müəllimlərin. Hər daşın, divarın doğmadır bizə. İlim, sabah verdin hər dilimizə. Sizin 80 illik yubileyinizə çiçəklər gətirdik biz qucaq qucaq. Qocaman bir məktəb, müqəddəs ocaq. Tədbirimizi ümummilli liderimiz Heydər Əliyevin dediyi sözlərlə başlayırıq. Həyatını müəllimliyə həsr edən insanlar həqiqətən fədakar, xalqına, millətinə sədaqətli və eyni zamanda qəhrəmanlıq göstərən insanlardır. Hər kəsin müqəddəs ocaq sandığı, məktəb dediyimiz bir türbəsi var. Şahın da, hökmün də arxalandığı məktəb dediyimiz bir qibləsi var. Məlumdur ki, cənnətin gələcəyi məktəbdə formalaşır. Abidlər məktəbi müqəddəs ocaq, müəllimi isə cəmiyyətin güzgüsü sayırlar. 80 illik tarixə malik olan Ənvər Sərdaroğlu İbrahimov adına Qobu qəsəbə 2 nömrəli tam orta məktəbində neçə-neçə müəllim ömrü yaşamış, neçə-neçə müəllim nəsli bir-birini əvəz etmiş, neçə-neçə şagird təhsil alaraq elmin sirlərinə yələnmişlər. Gəlin bir anlıq ötən illərə qayıdaq. Thank you.
məktəbin, təhsilin, şagirdlərin yolunda şam kimi əridən müəllimlərimizin qismətinə düşən ey məhəbbəti ən layiqli qiymətdir. Müqəddəs qiymətdir müəllim adı. Bütün ululardan daha uludur. Müəllim saçının hər beyaz teli bir şagird dövrünün işıq yoludur. Bir köç qatarıdır məktəb illəri. Gedirik illərin qanadı altında. Müəllim əzabı, müəllim ömrü xoşbəxt eləməkdir bizi həyatda. O məktəb illəri, o şirin aləm oxşayır ruhumu həzin mək kimi. Baş əymək ən böyük səadət imiş. Müəllim önündə cavab deyək kimi. Hər hansı bir sahədə qazanılan tərəqqi ilk növbədə öz mənbəyini təhsildən götürür. Təhsil inkişafdır, zamanla yanaşmazdır. Bu sahəyə diqqət yetirmək həmişə yüksək nəticələrə gətirib çıxarır. Şagirdlər biliklərə yiyələnir. Onlarda torpağa, insanlara, doğma yurdu olan gözəl və qüdrətli Azərbaycana dərin məhəbbət istəyir.
Mirza İmamcangül Mehmetli'yim. Hemin mektebin müdürü olmuş. O hemkârları Mirza Hacı Hacızade, Mirza Abdullah Hacı İsmailzade, Mirza Cebrail Gülmemmedli'yim. Mirza Bala Ahayev ile birlikte genç neslin tealim terbiyesiyle meşgul olmuş. Kobulu gençleri savadlı, bilikli insanlar kimi formalaşmasında büyük ilhamla, hevesle işlemişler. O dövirde ana dilimizi ve edebiyatımızı seve seve öğreden Hacı Hacızade'nin iki nevesi hal-hazırda onun senetini devam ettirir. Meşedir Amiz Ahayi, Qobuq Esedə bir nömrəli tam orta məktəbində. Tağıyıva Gülnaz isə Qobuq iki nömrəli tam orta məktəbində dil ədəbiyyat müəllimi işləyirlər. Digər dörd nəfər müəllimdən biri də Mirzəbala Ağabala oğlu Ahayi, Qobuq məktəbində direktor, Güzdək və Corab qəsəbəsində müəllim işləmişdir. Hal-hazırda Corabda məktəb direktorları güşəsində iki qobulu müəllimi Mirzəbala Ağabala oğlu Ağayev və Seydəni Bəbir oğlu Ağayevin şəkilləri nümayiş etdirilir. Adlarını çəkdiyimiz bu müəllimlərin çoxlu sayda yetirmələri olmuş, müxtəlif sahələrdə çalışmış və bəziləri uzaq rayonlarda da marifçiliyi yaymışlar. Gəlin, məktəbin dil ədəbiyyat müəllimi Tağıyıva Gülnaz müəllimi dinləyək. Buyurun Gülnaz müəllim. Hamınızı salamlayıram. Gələn qonaqlarımıza xoş gəlmişsiniz deyirəm. Bu qocaman məktəbin 80 illik yubileyi münasibətilə hamınızı təbrik edirəm. Bu tədbirin ərsəyə gəlməsində zəhməti olanlara, xüsusilə Sevin müəlliməyə öz təşəkkürümü bildirirəm. Məhz bu məktəbdə çox illik əmək fəaliyyəti olan babam Hacı Hacızadə haqqında bir neçə kəlmə söz deməyə özümə borc bilirəm. Babam Hacı Hacızadə 18 yaşından müəllimlik fəaliyyətinə başlamışdır. 1927-ci ildə qonşu Güzdək kəndindəki 3 otaqlı məktəbə müəllim təyin edilmişdir. Bir ildən sonra doğma məktəbə qayıtmış və 1947-ci ildə burada direktor vəzifəsində çalışmışdır. Sonraki bir ildə Kirov rayon xalq maarif şöbəsində metodist kimi çalışmışdır. 1948-52-ci illərdə isə Hökməli kəndindəki 104 sayılı məktəbdə həm direktor, həm də dil ədəbiyyat müəllimi vəzifəsində işləmişdir. Onu da qeyd etməliyəm ki, babam ərəb-fars dillərini, klassik ədəbiyyatı mükəmməl bilirdi. Onun çoxlu ərəb dilindən tərcümələri də var idi. Bəlkə elə babamın ədəbiyyatı olan böyük marağıdır ki, irsəmizdə keçmiş Ramiz müəllim Rəfəl məhz ədəbiyyat ixtisasını seçmiş və bu fəndi indi də sədəsində tədris edirik və fəxr edirik ki, onun davamçıları. Əqli tərbiyəvi dünyamızın, ədəb ərkan aləminin çətin və məhsul bir işin ağırlıq yükünü öz çiynlərinə alaraq, onu sağlamlıqları bahasına böyük həvəslə daşıyan bu insanlar ümumbəşərin cəfakeşləri və fədakarlarıdır. Şagirdin sayıdır, dövlətin varı. Bilməz bu qazancı, bilməz hərnaşı. Sinifdən sinifə adlayanların yaşında yaşayır, müəllim yaşı. Dünya mərdlər dünyasıdır, ərənləri min yaşasın. Sinəsini tufanlara gələnləri min yaşasın. Ben de tebrik ediyorum. Sinesli tufanlara gelenlerin yaşasın. Ben özellikle
Şanlar söyle, torbalı gülüm çiçeğine. Şanlar söyle, torbalı gülüm çiçeğine. Biz her güreyle, buralarını yaşasın. Biz her güreyle, buralarını yaşasın. Çocuklar eşiğinde, özlerinde eşiğinde. Bildiğimiz gibi o dövürde tertibinde olduğumuz SSR'de büyük kuruculuk işleri görülür, kent tesarrufatı, sanayi süratle inkişaf edildi. Tesir sahesinde de bu canlanma özünü gösterirdi. Tesir verselerinin şebekesi genişletilir, birbirinin ardınca yeni mektepler açılırdı. Yeni mekteplerin inşası hakkında 23 Fevral 1934. yıl tarihli partiya ve devlet kararına esasen 1936. ilde ümumilikte Azerbaycan'da 136 mektep tikilmeliydi. Bunlardan da 30'unun Bakü ve onun kentlerinde inşa olunması nezerde tutulmuştu. Hal-hazırda bugün yığıştığımız bu mektep mes həmin il tikilerek Qobulu müəllimləri və şagirdləri öz qoyuna almışdır. Fərəhli haldır ki, Qobuda təhsilə çox ciddi əhəmiyyət verilmiş və bu proses 20-ci əsr boyu yüksələn inkişaf xətti ilə davam etmişdir. O vaxt Qobullular nəinki qəsəbədə təhsil ocaqlarını yeni kadrlarla təhsil etmiş və hər sağ qonşu kənd və rayonlara da öz köməklərini göstərmişdir. Onlar həmişə Qobu kəndinin adlıca tutmuş və tanıtmışlar. Afşeron yurdunun incisi Qobu, ulu tarix qədər əzəmətin var. Tərif deməyə söz də acizdir, dillərdə dolanan şan şöhrətin var. Thank you.
Yok, ondan böyle. Bugün məktəbimizin 80 yaş tamam olur. 80 yaşlı ola bilmez. Necə yani ola bilmez? Məlumunuz bağlıda danışmışsam sizə yadından çıxıb. Dün Hüseyin baba mənə deyib ki, dün 80 yukundan qabaq məktəbimizin sizə qəbul olur. Deməli, sənin babanın 87 yaşı var, səninsə 7 düzdür. Hə, elədir, düz qalqırsa. Bilirsən, mən babamı çox istəyirəm, o da məni. Axı, mən onun adını aşıqam. Mənim adım Hüseyindir və onun nəticəsiyəm. Mən də Qəzəfər babamın nəticəsiyəm, mən də onun adını aşıqam. Bilirsən, Qəzəfər babasın onu. Yox, deyirəm. O, məşhur rəssam o. Hə, yadına şükür. O, Nizam Gəncəvinin şəklini çəkir. Düzdür, düz tanımışam. Onun adına məktəb də var, qolu bir növbəli məktəb. Gidər Hüseyin babanı da bura gətirə. Yox, lazım deyil. Babam bura halından qabaq gəl. Amma orada oturduğunu bilmirəm. Görəsən, orada oturur. Gedək onu axtara. Thank you.
sonra Şəfiqəni, Aytəni, Fidanı, Səkinəni və başqaları göstərmək istəyirəm. Deməli, Aslan Hanım Müsaadə hal-hazırda mənim yetişdirmək olan Müsaadə bizə ilə birlikdə bu məktəbdə işləyir. Şagirdlərimdən Fidan, o cümlədən Hüseyin Oksan, Yüksə Qafqaz Üniversitetində müəllim işləyir. Mən bu uşaqlarla fəxriyim. ...1940-cı tədris ilində Qobuda orta təhsil verən məktəb açılmışdır. Məktəbdə təhsil pullu olduğundan 8-ci sinifə 55 nəfər qəbul edilmişdir. Daha sonralar 1941-1945-ci il müharibəsindən 3 il keçdikdən sonra Sultanov Hüseyin müəllim bu məktəbdə ədəbiyyat fənnini tədris etmiş, 1956-1962-ci illər arası müddətdə isə 181 nömrəli məktəbin direktoru olmuşdur. İndiki Qobu 2 nömrəli tam orta məktəb. Məktəbdə uzun müddət fəaliyyət göstərər. Fizika fənnini sevə-sevə tədris edər. Ömrünü bu yolda Şam kimi əridən Bayramova Tükərxan müəllim bir sinif rəhbəri kimi neçə-neçə məzun yola salmışdır. Bizim məktəbimiz alınmaz qalar. Yaşı az qalıbdır bir əsr olar. Nə qədər məzunlar salıbdır yola. Deyil, yollarınız işıqlı olsun. Gedin, gələcəyiniz uğurlu olsun. Fiyazan müəllimi dinləmək istərdik. Buyurun. Əvvəla, dəvətimizi qəbul edib. Bizim bu şənliyimizə gəldiyimizə görə hamımıza ürəkdən təşəkkür edirəm. Məktəbin müəllimi həm də Həmkarlar Təşkilatını sevdik ki, mən atam haqqında qısaca da olsa məlumat verildi. Mən onun bir xüsusiyyətini deyəcəyim ki, o qədər elmə, savada qiymət verən adam idi ki, hətta nəinki öz övladlarını, hətta nəvələri, qohumları, hamısını elə bil ki, öz ardınca apararaq, elm yollarına, üstlara, canlılara elə bil ki, o istiqamətləndirirdi. Hansı ki, biz həm övladlar, həm nəvələr onun bu əməlini artıq olaraq davam etdiririk. Nə deyə bilərəm? Allah qalanlara can sağlığı, dünyasını dəyişənlərə isə, yəni gəndik rəhmət deyirəm. Allah hamıya can sağlığı. Duyğularım dilə gəldi yenə. Ey insanlar, qulaq asın mənə. Min könüldə bir can ola, daha da mehriban ola. Thank you.
1941-ci ildə başlanan müharibənin çətinliklərinə baxmayaraq, Qobu kəndində qızlar da oxuyub təhsil alıblar. Onlar müəllim kimi fəaliyyət göstərir, şagirdlərə dərs deməklə yanaşı, onlarda çətinliklərə sinə gəlmək, sülhə inam, vətənə, doğma yurda məhəbbət tərbiyəsi də aşılayırdılar. O vaxt Ağayeva Fatimə Qobunun təhsilli ilk qadın pedagogu olmuşdu. İbtidai sinif müəllimi işləyən Fatimə müəllim, həmkarlarının yaxın məsləhçisi kimi biliyini və təcrübəsini onlardan əsirgəməyirdi. Məsuma Zülfəliyeva, Fatimə Ruhulla qızı, Bəyimxanım Səmədova, Minaxanım Soltanova, Zərxanım Məmmədova, Raisa Manapova, Anabacı Əliyeva və başqaları onun köməyindən bəhrələnmişlər. Onlar məktəbi özlərinə doğma ocaq sanmış, neçə-neçə şagirdin əlindən tutub, ilk dəfə onlara ana, vətən sözlərini yazmağı öyrətmişlər. O illərdə oxuyan şagirdlərin yüksək dərs keyfiyyəti olmuş, çoxlu sayda şagird müxtəlif ixtisaslara yiyələnmişlər. Hal-hazırda bu məktəbdə həmin şəxslərin yetirmələri işləyir və hörmətlə onları yad edirlər. Gəlin xüsusi çəkilişə nəzər salaq. Görək müəllimlərimiz öz ilk müəllimlərini necə xatırlayırlar? O illəri çox gözəl xatırlayıram. Birinci sinif müəllimə, Məsmə müəllimə heç vaxt yadımdan çıxmaz. Öz sələfkarlığı, ciddiliyi ilə Məsmə müəllimə seçilirdi. Lakin buna baxmayaraq, o həm də bir qayğıkeş ana kimi hər birimizə yanaşırdı. Məsmə müəllimənin tələbkarlığı, ciddiliyi bizi yaxşı oxumağa vadar edirdi. Elə ona görə də bizim sinifdə əlaçıların sayı çox idi. Elə bilirəm ki, Məsmə müəllimənin o ciddi tələbkarlığı nəticəsində biz yaxşı oxuduq və ali məktəbə girdik. Elə məhz indi mən həmin bu məktəbdə dil ədəbiyyat müəllimi kimi çalışıram və Məsmə müəllimə kimi çalışıram ki, öz şagirdlərimə qayğı ilə yanaşım və öz fənnimi onlara sevdirim. İlk təəssürat, ilk görünüş və qorxa-qorxa atdığım ilk addımlar. 1967-ci ilin 1 sentyabrı. Çox xoşbəxt müəlliməm ki, ilk müəlliməm haqqında söz demək mənə nəsib olur. Ağayeva Fatimə müəllimə. Fatimə müəllimə səmimi, qayğıkeş, xoş sima xanım müəllimlərdən biri idi. Tələbkarlıq öz yerində. Tələbkarlığın nəticəsidir ki, sinifimizdən müəllim, mühəndis, tibb bacıları kimi çoxlu mütəxəssislər yetişdi. Hal-hazırda işlədiyim Qobu 2 saylı tam orta məktəbdə Fatimə müəllimin şagirdləri çoxluq təşkil edir. Mən də bu şagirdlərin, bu mütəxəssislərin içində olmağımla fəxr edirəm. Mən 1-ci sinifə gəldiyim ilk gündən bəyim müəllimənin mehriban, isti, xoş nəfəsini bir doğma anam kimi hiss etdim. Bəyim müəllimə çox təmkinli, sakit, mehriban, ali cənab bir xanım idi. Bizə elmi sirlərini sevə-sevə öyrədirdi. Ona görə də bu xanım mənim xatirimdə illərlə o simada yaşayır. Ömür boyu mən o müəllimiyə sağlığında borclu olmuşam, indi də rəhmət diləyirəm ona. Müəlliməmin yolunu mən də davam etdirmişəm, nə mənada o sinif müəlliməsi olub, mən də idman müəlliməsi kimi bu yolu davam elətdirirəm. 42 ildir bu məktəbdə işləyirəm, həmən oxuduğum məktəbdə işləyirəm. Fəxr eləyirəm ki, bəyim müəllimənin şagirdi olmuşam. Mən 1990-cı ildə həmən bu məktəbin birinci sinifinə qəbul olmuşam. Mənim ilk müəllimim Səmədova Ağənsə Məcid qızı olmuşdur. Mən Ağənsə müəllimi tələbkar, savadlı bir müəllim kimi xatırlayıram. Mənim bir şagird kimi və bir müəllim kimi yetişməyimdə Ağənsə müəllimin böyük rolu olmuşdur.
Ağənsə müəllimin mənə çəkdiyi zəhməti mən heç vaxt unutmayacağam. Artıq o dünyasını dəyişmişdir. Allahdan ona rəhmət diləyirəm. Mənim üç müəllimim Ruhulay və Fatma müəllim olmuşdur. O zahirən nə qədər tələfkar görünsə də, daxilən bir o qədər səmimi və mehriban idi. Fatma müəllimə sinifdə bütün uşaqlara diqqətlə yanaşar, hamıya eyni nəvaziş göstərərdi. Sözün əsr mənasında Fatma müəllimə gözəl bir müəllim olmaqla bərabər həm də gözəl bir insan idi. Mən heç vaxt onu unutmayacağam. Mənim ilk müəllimə Raysə müəllim olub. O, mənə əldə qələm tutmağı öyrədib. O, çox qayğıkeş, səmimi, mehriban bir insan idi. Öz şagirdlərinə bir ana kimi qayğı göstərirdi. Mənim ən çox sevdiyim fən riyaziyyat fənni idi. O, mənimlə daha çox məşğul olurdu. Bəlkə də elə buna görə, indi bu məktəbdə riyaziyyat müəllimi işlədiyimə görə püxtələşməyimdə onun çox böyük əməyi olub. Mən həmişə onu duyğularla xatırlayıram. O mənim qəlbimdə həmişə yaşayır, yaşayacaq. Allah ona rəhmət eləsin. Bugün məktəbimizin 80 illik yubileyində mənim də həyatı öyrədənlər arasında ilk müəllimim Naxan müəllimə haqqında demək sözlərim var. Məktəbə qədəm qoyduğumuz ilk gündən kiçik qəlbimdə yuva quran ilk müəllimim. Onun çoxlu arzuları vardı. Kimli həkim, kimli müəllim, kimli sənətkar görmək istəyirdi. Bir gün heç yadımdan çıxmıyor. Sinifdə qapı döyüldü. İçəri hərbi qeymdə bir oğlan girdi. Sən demə, hərbi xidmətdən qayıtmış həmin oğlan evə getməmiş ilk müəllimini görməyə gəlmişdi. Elə həmin andaca mənim ürəyimdə müəllimə sevgi, məhəbbət bir onu atdı. Mən də bu infəqd edirəm ki, Nəxan müəllimənin davamçısı kimi Qobik Salih Məktəbində müəllim işləyirəm. Öz ilk müəlliməm haqqında şagirdlərimə sevə-sevə danışıram. 40-cı illərdə pedagoji fəaliyyətə başlayan Ağayeva Fatimə müəllim 70-ci illərin sonunda pedagoji fəaliyyətinə yekun vurdu. Onun dərs dediyi son sinfin şagirdlərindən biri də mənəm. O deməkdir ki, mən Fatimə müəllimin sonuncu yetirməsiyəm. Mən bununla fəxr edirəm. Fəxr edirəm ki, belə bir müəllimin əlindən tutub oxumağı, yazmağı öyrənmişəm. Və bugün çox böyük qürur hissi duyuram ki, Fatimə müəllimin uzun illər çalışdığı bu doğma ocaqda onun yolunu davam etdirirəm. Fatimə müəllimin simasında dünyasını dəyişən bütün müəllimlərimizin ruhu qarşısında baş əyirəm. Allahdan onlara rəhmət diləyirəm. İlk dəfə yazarkən titrədi əlim. Titrəyən əlimi aldın əlinə. Oxuya bilmədim, dolaşdı dilim. Mənə arxa kömək, sən oldun yenə. Oh, my God.
Önündekiler, bəli, müəllim önündekiler,
işlədiyim yaşdadır. Ancaq illər, əsillər bir-birini əvəz etdikcə, ömrün səhifələrində vərəqlər düşdükcə, müəllim ömrlə tükənir, yaşlanır və nəhayət həyatdan köçür. Lakin müəllimin sənəti elə gözəl, elə müqəddəs peşədir ki, hər bir müəllim dərs verir şagirdin ürəyində silinməyən izlər buradır, xoş xatirələr yaşadır. Məhz mənim atam Qaraməz müəllimdə xatirələrdə xoş iz yaşadan müəllimlərdən biridir. Böyük vətən müharibəsi iştirakçısı, cəbhə illərində döyüşdə şücayətlərinə görə ordində medallarla təltif olunmuş atam bizə doğma vətənimizi, xalqımızı sevdirməklə yanaşı, eyni zamanda doğma təbiəti onun gözəlliklərini sevdirmişdir. Bir dəfə mən atam haqqında daha ətraflı məlumat toplamaq istərkən keçmiş dərs hissə müdirimiz rəhbətli Gülsey müəllimə yanaşdım. Gülsey müəllim mənə həyatımı, atamın bütün həyatını demək olar ki, nəql etdi. Cəhvə yollarından, evlənməyindən, məktəbdəki fəaliyyətindən, sözün axırında isə o mənə dedi, qızım, məktəb binasının önündəki o küknar ağaclarını görürsən mi? Onlar məhz Qaraməz müəllimin təşəbbüsü və şəxsən özəlləri ilə əkilib. Özü də may ayında. O vaxt o ağacları əkəndə ona etiraz etdilər. Artıq yaz sona yetir, indi ağaclar tutmaz. Lakin Qaraməz müəllim özün ardından dönmədi. Öz şagirdləri ilə birlikdə dərin çalılar qazıb ağac dinlərini əkdi və bu gün o ağaclar bizim məktəbimizə xüsusi gözəllik verir. Çıxışımın axırında mən öz atamı həsr etdiyim şeirdən bir neçə bən söyləmək istəyirəm. Atam, atalı günlərim düşür yadıma. Nə qədər xoşbəxtim var idi atam. Hər işə çatardı mənim dalıma. Arxımda dayanan dağ idi atam. Sinəsi doluydu medallar ilə. Döyüş meydanında qazanmışdı at, yaşadı ən şirin arzular ilə. Köçdü bu həyatdan, belədir həyat. Zəhmətlə böyüdüb, oxutdu bizi. Qırmadı heç zaman ürəyimizi. Bizə qanun idi hər kəlmə sözü. Özü məğrur, gözü tox idi atam. Qaraməz müəllim, xalq müəllimi, yaşar ürəklərdə bu müqəddəs ad. İz qoyar həyatda atamız kimi, versin ata ruhu bizə qol qanat. Mən bugün bizim məktəbimizdə zəhməti olub dünyasını dəyişən bütün müəllimlərə ruhları şad olsun deyirəm. Gənc dəstə, gənc müəllimlərə isə bu məzuniyyəti işlə çoxlu-çoxlu uğurlar və xoş günlər arzulayıram. ...1947-1956 ilə kimi məktəbin direktoru Yusif Bayramov, 1956-1962 illə kimi Gülseyn Sultanov, 1962-1966 illərdə isə Yusif olmuşdu. 1963-cü ildən qəsəbə inzibatı bölgü üzrə yeni yaradılmış Abşeron rayonuna keçdiyində 1964-cü il 13 avqust tarixindən etibarən 181 nömrəsi məktəbdən alınıb Bakı Şəhər Maarif İdarəsinə verilmişdir. O vaxt qəsəbədə hərbi şəhərci olduğundan məktəbdə ibtidai siniflər üzrə Rus bölməsində fəaliyyət göstərmişdir. 1964-cü ildə Qobu Orta Məktəbin səlahiyyətləri qəsəbədə yeni açılmış 97 nömrəli Fəhlə Gənclər Axşam Məktəbinə verildi. Təhsilini gündüz orta məktəb səviyyəsində davam etdirmək istəyənlər Lövbatana gedərək orada 166 nömrəli məktəbdə oxumaq məcburiyyətində qaldılar. Yol uzaq, nəqliyyat, xüsusilə sərnişin nəqliyyatı qıt olduğundan dərsə davamiyyət zəif idi. Bütün bunlar təhsilin keyfiyyətinə mənfi təsir göstərildi.
haklı şikayetler, narazılıklar gitgide artmaqdaydı. Valideynlerin, müəllimlerin, xüsusilə Yusif Bayramov ve Yusif Eyvazov lazımi ünvanlara inadlı şikayetleri ve müraciətleri öz müsbət nəticəsini verdi. Yeni dərs ilindən çok az müddət geçmiş, Qobu kəndində orta məktəb yenidən bərpa olundu və 1967-ci ilin məzunları öz doğma məktəblərində müstəqil həyata atıldılar. 1968-1969-cu tədris ilində Qobuda taxtadan tikilmiş orta məktəb istifadəyə verildi. Orta təhsil səlahiyyətləri də ona həvalə olundu. 1969-cu ildə bu məktəbin ilk buraxılışı olmuşdur. Həmin buraxılışın məzunlarının əksəriyyəti ali məktəblərə daha qəbul olmuş, müxtəlif sahələrdə çalışmış və çalışmaqdadırlar. Yenidən məktəb 8 illiyə çevrildi. Məktəbdə bütün fənlərin tədrisi yüksək səviyyədə idi. Şagirdlərin riyaziyyata marağı daha çox idi. Burada işləyən Əli Qurbanovun, Böyüyağa Nəcəfovun və Sultan Sultanovun şagirdlərin bir riyaziyyatçı kimi yetişməsində böyük əməyi olmuşdu. Sultan müəllimin riyaziyyatçı olmasına baxmayaraq, ədəbiyyata böyük maraq var idi. Çoxlu şiirlər yazmışdı. Bugün onlardan birini səsləndiririk. Müəllimlik sənətinin işıqlı xoş niyyəti. Azad doğma vətənimin düzlərinə vurulmuşam. Bizdən biri çalanların, arxamızca gələnlərin, yola çıxır salanların izlərinə vurulmuşam. Söz var ki, mənası dərin, bəzən isti, bəzən sərin, dünya görmüş aqillərin sözlərinə vurulmuşam. Yaxşı işlər görənləri, xalqa fayda verənləri, şərəfli ömür sürənləri özlərinə vurulmuşam. Həyatda dərs alanların, qayğımıza qalanların, məni yada salanların hər birinə vurulmuşam. ...1968-1982-ci illərdə məktəbin direktoru Yusif Şükürovlu, 1982-1988-ci illərdə isə Əli Qurbanov olmuşdur. Çıxış edir məktəbimizin yetirməsi olan istedadlı gənc müğənni hamının sevimlisi Sevda Yəhyayeva. Çox sağ olun, mən də hər kəsi salamlayıram. Bu, Qobuki sayılı orta məktəbin şagirdi olmaqdan fəxr edirəm. Mən bütün müəllimlərimə can sağlıq arzulayıram. Yaxşı ki, elə mən bu məktəbin yetirməsi olmuşam. Yaxşı ki, siz mənim müəllimlərim olursunuz. Mən sizə can sağlığı və hamınıza uğurlar arzulayıram. Məktəbinizi də təbrik edirəm, Əştad İlmin münasibəti ilə. İnşallah, mən arzu edirəm hamınıza. İsmət olsun, 90-100 illiyində bərabər olaq. Bu məktəbimizin bu gözəlliyini bərabər edirik. Təbrik edirik. Hey,
ve yada
salır. Onun yetirmelerinin sayı sonsuzdur. Onlardan 4 nefri hal-hazırda mektebde riyaziyat fennini tedris edir. Musiqini, Muhammed'i çok seven müellimimizin timsalında hayatlarını değişen müellimlerimizin ruhları kuşak olsun. Her defa müellimimizden söhbet düşende yadımıza ilk növbede en yaxşı, en sevimli müellimlerimiz düşür. O müellimlerimiz ki, öz müellimlerinden ders alınmış, kayğılı bir tebessümü ile kalbimizi ışıklandırmış ve yüreklere yol açmış. O müellimlerimiz ki, talep ve tapşırımları ile bizi zirvelere yükseltmiştir. Her güzel arzunu, her hoş niyeti, vefanı, ilgarı, semimiyeti, könül tokluğunu, halal zehmeti, halka mehbeti sen öğretmişsin.
için şagirdlere yüksek bilik vermeyi, onları bir şahsiyet kimi yetiştirmeyi özdaşlarına məqsəd koyurlar. Uzun evler bu məktəbdə işlemiş, indi isə təqayyüb olan müəllimlərimiz vardır ki, onlar daim məktəblə əlaqə saxlayır, kollektivin hər bir işində iştirak edir, özlərini məktəbdən ayıra bilmirlər. Abşeron rayon təhsil şöbəsində uzun müddət inspektor işlemiş, din ədəbiyyat müəllimi təqayyübdə olan Cəbrail Qurban, Xırdalan Şəhər Bələdiyyəsinin sədri, Rus dili müəllimi Eldar Əhmədov. Hal-hazırda Abşeron rayon təhsil şöbəsində çalışan işçilərdən Rus dili müəllimi Yardan Əhmədov, coğrafiya müəllimi Şahnəzər Dadaşov, tarix müəllimi Təbriz Əhmədov. Məktəbimizin müəllimlərindən dil ədəbiyyat müəllimi Məhbudə Bağıyeva, tarix müəllimi Solmaz Xəlilzadə, Rus dili müəllimləri Zenfira Abbasova və Gülarə Zeynalova, İbtidai sinif müəllimi Bahar Mehdiyeva, texnologiya müəllimləri bəs xanım Şıx Məmmədova və xanım Şirinova da bugün bizimlədir. Onların şagirdləri müxtəlif sənət peşə sahibləridir və məktəbin adını həmişə uca tuturlar. Biz onlardan çox şey öyrənmişik. Qovu kəndinin sakinləri bu müəllimlərin böyük əməyini heç vaxt unutmur və onlara həmişə hörmətlə yanaşırlar. Müharibə illərində, istərsə də müasir dövrdə, məktəbdə şagirdlərin vətənpərvərlik ruhunda tərbiyə olunmasına daim diqqət yetirilmişdir. Bugün məktəbin adını daşıyan Ənvər Sərdaroğlu İbrahimov məktəbin yetirməsi olmuşdur. 1979-cu ildən 1989-cu ilədək Əfqanistanda keçmiş Sovet ideologiyasının acı nəticəsi kimi mənası olmayan döyüşlərdə millərlə həlak olan insanlar arasında Ənvər Sərdaroğlu İbrahimov da var idi. O ömrünün 20-ci baharında döyüş tapşırığını yerinə yetirərkən həlak olmuşdur. Onun xatirəsi hamımız üçün əzizdir və heç vaxt yadımızdan çıxmır. Hər il fevral ayının 21-i məktəbimizdə Ənvər Sərdaroğlu İbrahimovun anın günü kimi qeyd olunur. Bugün şagirdlərin vətənpərvərlik ruhunda tərbiyə olunması ən vacib məsələlərdən biridir. İşğal altında olan torpaqlarımızın təmizlənməsində 21 nəfər qovulu şəhid olmuşdur. Biz fəxr edirik ki, belə oğullarımız var və onlar istənilən anda vətən naminə, ölkəmizin bütövlüyü naminə şəhid olmağa hazırdır. Ey vətənim, mənim odlar diyarım, hər yerdə səninlə çəkilir adım, düşmənə eğilməz olub vüqarım, milli dəyərimiz, dövlətim varım. Thank you.
Bugün məktəb şagirdlərin vətənə, doğma yurda sədaqət ruhunda tərbiyə olunmasında bütün qüvvə və bacarığını sərf edir. İnanırıq ki, işğal altında olan torpaqlarımız ölkə prezidenti cənab İlham Əliyevin başçılığı altında milli ordumuz tərəfindən azad olunacaq. Qarabağ bizimdir, bizim olacaq. Sonra hanım Salmanova, emektar mühendis.
bayağı adını çektiğimiz mektebimizin yetirmesi olan Kasım Kasımov, Uşak Musiki Mektebi'nin yaratıcısı ve direktörü, görkemli el senetkarı ve tecrübeli pedagog olmuş, Uşak Musiki Mektebi'ne 20 yıldan artık rehberlik etmiştir. Bugün onun yolunu layıkınca devam ettiren evlatları Azer Bayramov ve Afak Mersimova genç neslin belli estetik zövkünün formalaşmasında ve musiki teslinin inkişafında yorulmadan çalışırlar. Gelin sözler ve musikisi Kasım Kasımova mahsus olan Ey Vatan Mahsusu dinleyin. Məktəbinin ikincisində mühəndis kimi də fəaliyyət göstərib.
Vaxtikən Türk ordusunun hərbi kapitanı rütbəsinə qədər də yüksəlib və Sovet rejimi tərəfindən 37-ci ildə repressiya olunub, 39 yaşında. Bax, görün, bizim Qobu kəndi, Qobu qəsəbəsi Azərbaycana necə böyük töhfələr verir. Təkcə enerjisini sərf edən müəllimimiz yox, həm də Azərbaycanın azadlığı uğrunda canını qurban verən müəllimlərimiz oldu. Ürəkdən sevirəm sizləri, başa eləm sizə, sizin təhsilinizi almışam. O gün olsun ki, inşallah 100 illiyimizə yığılmışam. Təbrik edirəm sizləri. Əli boş gəlməmişəm, Əli yazmamla, meyxanamla qonaq gəlmişəm. Təbii ki, burada mənim müəllim və müəllimə heyəti var əlimdə. Onları inşallah meyxana ilə qeyd edəcəm inşallah. 80 il yubileyim mübarək olsun. Yaddaşda qalacaq məktəb illəri. Həyatın boynuna atılan şagird bugünkü nəslin qərənfilləri. Kitabdan güc almış sizin zehniniz. Heç vaxt tükənməsin gücünüz, beyniniz. Müəllim ikinci valideyniniz. Düzüm qədəminə qızıl gülləri, yaddaşda qalacaq məktəb illəri. Qoy elmin eşqi ilə döyünsün ürək, şagirdin qiyməti 5 olsun gərək. Sizdən də vətənə bir xeyir görək, sizinlə gül atsın vətən çölləri, yaddaşda qalacaq məktəb illəri. Qürur, fəxarətlə çalış yaşalı, vüqar qovlundan sizə yaxşı yol. Məktəb bir xəzinə ora daxil ol, həmin xəzinənin həmayilləri. Yaddaşda qalacaq məktəb illəri, yaddaşda qalacaq məktəb illəri. İstəyirəm də bir meyxana ilə də müəllimlərimizi təbrik edeyim, keçən günlərimizi yad edeyim inşallah. Yadımdan çıxmıyır məktəb illəri, yadımdan çıxmıyır məktəb illəri, bugünkü məzunun qərənfilləri. Yadımdan çıxmıyır məktəb illəri, yadımdan çıxmıyır məktəb illəri, bugünkü məzunun qərənfilləri, bugünkü məzunun qərənfilləri. Savuş gülsün mənim ruhu şad olsun. Qeyd edirəm əvvəlcə ahilləri. Yadımdan çıxmır məktəb illəri. Bugünkü məzunun qərənfilləri. Bugünkü məzunun qərənfilləri. Məzunun qərənfilləri, yadımdan çıxmaz o məktəb illəri. Bugünkü məzunun qərənfilləri, bugünkü məzunun qərənfilləri. Olmuşdur fizika dərsinə heyran, yadıma düşür ah bir şey gözəl insan. Öyrədirdi müəlliməm Kazbar Amperişkala soranan illəri, Amperişkala soranan illəri, bugünkü məzunun qərənfilləri, bugünkü məzunun qərənfilləri, yadımdan çıxmaz o məktəb illəri, bugünkü məzunun qərənfilləri. Yaddan, məhbubə
çıkmadı yattan. Bu sözleri söyleyirəm sabahdan. O dersimi deyim edebiyattan. Deyim müftəyirəm məfailləri. Deyim müftəyirəm məfailləri. Yanımdan çıkmaz məktəbilləri. Bugünkü məzlum qərəfilləri. Bugünkü məzlum qərəfilləri. Çox insanı yaddan çıxartmaq olmaz. Elmira məlimə unutmaq olmaz. Deyim ismi müftədan felləri. Deyim ismi müftədan felləri. Yadımdan çıxmaz məktəbilləri. Bugünkü məzmun qələm felləri. Bugünkü məzmun qələm felləri. Sinir rehberim, ben bilen şehirde dümenzilleri, ben bilen şehirde dümenzilleri, yadımdan çıkmaz o mektebilleri, bugünkü mezun gerefilleri, bugünkü mezun gerefilleri. Söhbeti çoktur, Ali müellimin eziyeti çoktur. Başıma sınav çekildi onun elleri. Başıma sınav çekildi onun elleri. Bugünkü mezunun qərəfilləri. Yattan çıkan değil mektebilleri. Bugünkü mezunun qərəfilləri. Bugünkü mezunun qərəfilləri. Məni dərsdə tutardılar suala. Kimiyadan dərsi deyim kəmalə. Kimiyadan dərsi deyim kəmalə. Olardı nəticəsi hasilləri. Olardı nəticəsi hasilləri. Bugünkü məzunun qərəfilləri. Yadımdan çıxmır məktəbilləri. Yadımdan çıxmır məktəbilləri. Məktəbdən qalmaq olmaz kənarə. Naibə məlimə, məlimə gülərə. Xatırlayırıq biz həmin fəsilləri. Yaddan çıxan deyil məktəbilləri. Bugünkü məzunun qərəfilləri. Bugünkü məzunun qərəfilləri. Bugünkü məzunun qərəfilləri. Çox məlimə, məllə bəhsə bəs deyil. Tərəsi mənə bir tərəfdən səs deyil. Sevil məlimə, onun üçün çox çəkmişəm şəkilləri. Onun üçün çox çəkmişəm şəkilləri. Bugünkü məzunun qərəfilləri. Yaddan çıxmır o məktəbilləri. Bugünkü məzunun qərəfilləri. Bugünkü məzunun qərəfilləri. Məktəbimizin dühası kamilləri. Məktəbimizin dühası kamilləri. Yaddan çıxan deyil məktəbilləri. Bugünkü məzunun qərəfilləri. Bugünkü məzunun qərəfilləri. Bugünkü
Şagirdlerimiz yaxşı dinlesin məni, nəğmə dərsidir yetişdirən səni. Rəhmətli Raisa deyim nəğməni, Raisa məlimə deyim dünən məni. Nəğmə ilə oxşayım könülləri, nəğmə özüdür oxşayan könülləri. Bugünkü məzun qərənfilləri, yaddan çıxan deyil məktəbilləri. Bugünkü məzun qərənfilləri, bugünkü məzun qərənfilləri. Həməşə sevirdir ədəbi ərkanı, Cəmilə məlimən deyirdi idmanı. Olar sevməzdi uzun çəkilləri, olar sevməyim uzun çəkilləri. Bugünkü məzun qərənfilləri, bugünkü məzun qərənfilləri. Yaddan çıxan deyil məktəbilləri, bugünkü məzun qərənfilləri, bugünkü məzun qərənfilləri. Bugünkü məzun qərənfilləri. Tembel olmaz kırar bu tembel simi, şagirdin olan terbiye terbi. Deyim bizim Gülnaz bəlimi, Azerbaycan dili Gülnaz bəlimi, Azerbaycan dili Gülnaz bəlimi. Onun əməşək düz olub dilləri, onun əməşək düz olub əməlləri, onun əməşək düz olub əməlləri. Bugünkü məzunun qərənfilləri, yaddan çıxan deyil məktəbilləri, yaddan çıxan deyil məktəbilləri. Bugünkü məzunun qərənfilləri, bugünkü məzunun qərənfilləri. Sizi de görey düzgün arzu muradlı. Vaktiken imam canoğlu qararlı. İndi süzülsün deyir gəzərləri, İndi süzülsün deyir gəzərləri. Bugünkü məzunun qərənfilləri, yaddan çıxan deyil məktəbilləri. Tüm əllərimizə mükəriyə, bizə müzik edəyə. Xoş olun. Yaşayır, inkişaf edir. Xalqımıza daha çox savadlı, düşüncəli, xalqını sevən, millətinə layiq olan vətənpərvər, humanist şəxsiyyətlər yetişdirir. Hal-hazırda Qobo 2 nömrəli tam orta məktəbində 602 nəfər şagird oxuyur. Onların təlim tərbiyəsi ilə 43 nəfər müəllim məşğul olur. 37 nəfər müəllim yerli kadrlardır və məktəbin yetirmələridir. Həmin kadrlar ki,
Onlar müəllim adını, nüfuzunu şərəflə daşıyırlar, kollektivdə öz ideyalarına, prinsip və qidələrinə hörmətlə yanaşırlar. Hörmətli qonaqlar, ümumilli liderimiz Heydər Əliyev kursunun layiqli davamçısı, möhtərəm prezidentimiz İlham Əliyev cənabları təhsilimizin inkişafına, təhsil müəssisələrinin maddi, texniki bazasının möhkəmləndirilməsinə böyük diqqət yetirir. Bu səbəbdən məktəbimiz müasir standartlara cavab verən qaydada əsaslı təmir olunmuş. Müəllim kollektivinin səmərəli fəaliyyəti üçün zəruri şərait yaradılmış və məktəbin maddi texniki bazası möhkəmləndirilmişdir. Məktəbdə təlim-tərbiyənin keyfiyyəti yüksəlmiş, məktəb, ictimaiyyət, valideyn münasibətləri xeyli yaxşılaşmış, tərbiyə prosesində demokratikləşmə, humanistləşmə və fərdiləşmə prinsiplərinə geniş yer verilmişdir. Dövr zaman başqadır. Hər dövrün öz tələbi, yanaşması var. Bugün kompüter əsridir. Öz fəaliyyətlərini müasir dövrün tələblərinə uyğun durmağa çalışan müəllimlərimiz çoxdur. Hər bir müəllim internet vasitəsilə bildiklərinə əlavələr edir, yeni texnologiyalardan istifadə edir, yeniliklər axtarır. Şagirdləri axtarışlara və sərbəst fikir söyləməyə cəlb edir. Onların yaradıcılıq nümayiş etmələrinə daim imkan yaradırlar. Fən kurikulumlarının tətbiqi nəticəsində müəllimlərimizin pedagoji hazırlığı ilə əlaqədar bütün zəruri metodik tədbirlər həyata keçirilmişdir. Məktəbdə açıq dərslər keçirilir, müzakirələr olur və müəllimlərə lazımi göstərişlər verilir. Bugün təhsil sisteminin ən aktual problemlərindən biri olan şagirdlərin şəxsiyyət kimi formalaşmasında, əsl vətəndaş kimi yetişdirilməsində, milli, bəşəri dəyərlərə yiyələnməsində məktəb kollektivi bütün bilik, qüvvə və bacarıqlarından istifadə edir. Çalışırlar ki, onlara tapşırılan işin öhdəsində layiqincə gəlsinlər və əsl müəllim adını şərəflə daşısınlar. Hazırda fəaliyyət göstərən və 80 illik tarixə malik olan Qubu 2 nömrəli tam orta məktəbi Abşeron rayonunun ən qocaman təhsil müəssisələrindən biridir. Bugün rayonumuz böyük inkişaf yolundadır. Rayon icra hakimiyyətinin başçısı, çox hörmətli xanım İradə Gülməmmədovanın şəxsi qayğısı sayəsində heç bir kənd məktəbi diqqətdən kənarda qalmır. Elə bunun nəticəsidir ki, bugün Abşeron rayon məktəblərində təhsilin keyfiyyəti yüksəlir, şagirdlər yüksək ballarla ali məktəblərə qəbul olur və müəllim əməyi daim qiymətləndirilir. Bundan ruhlanan məktəb kollektivi öz işini yenidən qurur, cəmiyyət üçün layiqli, dəyərli vətəndaş yetişdirmək missiyasını əsas tutur. Thank you.
Qobul Qəsəbə 2 nömrəli tam orta məktəbin 80 illik tarixini vərəqlədik. Ömrünü, taleyini, məktəbin, şagirdlərin yolunda şam kimi əridən insanların keçdiyi yola nəzər saldı. O yol ki, bilik, savad, hər an öyrənmək yoludur. O yol ki, bizi bu gözəl günlərə gətirib çıxarır. O yol ki, biz onlardan çox şey öyrənmişik. O yolun insanlara gətirən el məhəbbət. Sizin hər birinizin burada toplaşması hər layiq. Əlbəttə ki, onların da ürək sözlərini eşitmək bizim üçün xoş olardı. Elə isə qonaqlarımızı səhnəyə dəvət etmək üçün sözü hamımızın sevimlisi, çox hörmətli xanım, məktəbimizin direktoru Lətifə Əmiraslanovaya veririk. Buyurun Lətifə müəllimə, söz sizindir. Bütün qonaqları salamlayıram. Adınıza bir daha xoş gəlmişsiniz deyirəm. Bilmirik, 36-cı ildən bu yara kimi nə qədər tarix vərəqlədiksə, biz bunu gələcək nəsillərin yaddaşına həkk etmək üçün etdik. Buna nə qədər nail olduqsa, sizlər, bizim doğmalarımız istəyirdi burada. Bəlkə də daha çox vərəqləyə bilərdik. Keçmişdə qalan materiallar bizə azlıq etdi, yəqin ki. Biz bütün kollektiv bunu düşündük ki, bu materialları yığaraq özümüzdən sonra gələcək bütün nəsilləri ötürək. Bu işdə bizə yaxından kömək göstərən Qovu qəzətinin təfsisi Məmmədağa müəllimə təşəkkürümü bildirirəm. Bugün burada zəhməti olan Qobu Musiqi Məktəbinə öz təşəkkürümü bildirirəm. Bir də nəzərinizə çatdırıram ki, burada çıxış edən bütün uşaqlar Qobu 2 nömrəli məktəbin öz şagirdlərini keçmiş və indi. Bəli, hamının ürəyi doludur, bütün qonaqları bura çağıracağım bir-bir, onlar öz təbriklərini desin. Öncə Məmmədağa müəllimini çağırıram, çünki onun üstə hədiyəsi var. Bütün gələn qonaqlara oradadır, otaqda onu gətirin. Məmmədağa müəllim öz sözünü desin, hədiyəsini paylasın. Sonra hamı, bütün qonaqları buraya dəvət edəcəyim, tortumuz da var kəsilsin. Məmmədağa müəllim, əgər mümkünsə. Mən hörmətli qonaqları, dəyərli müəllimləri, kəndimizin yaratıcı ziyalıları adından səmimi qəlbdən salamlayıram. Bir təkcə mən salamlamıram. Dünənki hava ilə bugünkü havaya ehtiyac var. Sanki təbiətdə nur yayır, şəfəq yayır öz günəşli ilə. Yəni, müəllim ömrü nurludur. Müəllim ömrü şəfəqlidir. Bax, bu insanlar, burada əyləşənlər, əksər hamı müəllim, bura yığışanlar da onların şagirdləridir. Burada ruhlar da var. Yəni, ekranda gördüyünüz müəllimlərin ruhları burada dolanır, ərlənir. Onların xatirəsini yad etmək üçün bura təşrif gətirən, öz qızıl vaxtını sərf edən bütün qonaqlara mən öz təşəkkürümü bildirəm. Öz minnətlərini bildirirəm. Bu təkcə Ənvər İbrahimov adına 2 sayı tam orta məktəbin 80 illik yubileyi deyil. Bu təkcə Qobu kəndinin yubileyi deyil. Bu, Abşeron rayon pedagoji ictimaiyyətinin bayramıdır. Məktəb bayramı müəllim kollektivinin bayramı deyil. Məktəb bayramı, elm bayramıdır.
Yani burada bütün uşaqdan aksaqqala kadar, aqbirçaya kadar hamının bayramıdır. Ona göre de ben özüm özümü de, sizi de deyirəm, müəllimlerle beraber bayramınız mübarək. Bayramınız mübarək. Qobu qəzeti təsis olunub, o demək olar ki, nə müxalifət, nə iqtidar, amma maarifləndirməklə əlaqədardır. Bu kişiləri görmək öz missiyası bilir. O qəzetin adından sizə xatirə hədiyyəsi təqdim etmək özünüzə borc verir. Zəhmət olmasa gətirin və qonaqlara bir-bir paylayın. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun. Çox sağ olun, Məhəmməd Xan müəllim. Cəbrail müəllimin də bir kiçik hədiyyəsi var, onu da təqdim eləsin. Cəbrail müəllim sözündüsün, uzun müddət bizim məktəbimizdə işləyib. Bayaq otağa gələrkən təkid elədi ki, mən bu hədiyyəni ancaq səhnədə vermək istəyirəm. Şəhətli qonaqlar, bayramınızı Ətə xanım təbrik edirəm. Sizə can sağlığı, uzun ömür, xəlifə və fəqiyyətlər olsun. Çünki onu demək istəyirəm ki, mən bir az maz bir 50 yıldan qabaq bu məktəbdə müəllim işləmişəm. Müəllimimizlə yanaşı, Parti Komitəsi məsləhət dedi ki, hər iki məktəbin partiya təşkilat çağırır. Beləliklə, hər iki məktəbdən bir də kollektivin, səmimi kollektivin. Ona deyim ki, hər şeydən əvvəl gözəl aqsaqqallarımız var bu məktəblərdə. Və onların, eləcə də zamanların bizə səyi nəticəsində çox gözəl işləmişik. Bundan sonra da mən bildiyin kimi rayon partiya komitəsində işlədim. O vaxta gələn qovuyla əlaqədar oldum. Partiya təşkilat işlərinə mən baxdım. Sonra da təqdim söhbəsində işlədiyim dövrdə demək olur ki, bütün həyatım boyu ində qədər, bu yaxınlara qədər, tezlə çıxana qədər bu məktəblərə mən qulluq eləmişəm. Hər iki məktəb həmişə rayonun qabaqçıl məktəbləri sıraqdır. Bu özəlindən başa gəlmir. Köhnə komünistlərdən bir söhbəti var, deyir ki, qələbə özəlində başa gəlmir. Qələbəni nərək artıb gətirir. Bəli, bu məktəblərin qabaqçıl məktəb olması üçün can qoyan, səy qoyan, bütün gecə gündüz işləyən müəllimlər məktəb böyükçüləri olmuş. Adamlar çox adlarını hamısını dedilər. Lakin mən bəzi şeyləri demək istəyirəm ki, bu son vaxtlarda xüsusilə də Dərtə xanımdan qabaq bu dairətdə işləyən Öcəğa müəllim Nəcəfov ruhu şad olsun, çox tələbkar özünə qarşı və bütün kollektivə qarşı tələbkar təlim tərbiyyənin yüksək səviyyədə aparmağa çalışan və ictimaiyyətçi bir yolda çıxır. Təkcə Böyrəqa müəllimi yoxdur, bütün müəllimlərin burada dərs deyən, nəhayət öz həyatını dəyişən, vəfat edən bütün müəllimlərin ruhu şad olsun. Çünki onların hamısının əməyi, hamısının təcrübəsi burada nümayiş olur. Lətfə müəllimə, Böyrəqa müəllim düzdür, çox tələbkar adamdır. Lakin hər adamda onunla yola gedilməz. Sən onun uzun illər davucu işləmişsən. Böyrəqa müəllim səni demək olar ki, direktor şimdi yetişdirir. Mən buna şahidəm. Çünki gəlirim, nə hazırda hər şeydən əvvəl proqram materiallarını yerinə getirirmi? Hep Əftə müəllimə çağırır dünyanımızdiyi və bildiyi saat və saat hamın dərslərin vaxtına seçib, bir saat oyanmayan yox. Çox sad olurdum. Demək olar ki, rayonumuzun ən qabaqcıl zavuşlarından biri bu. Eyni zamanda bir növrəli məktəbin zavuşunun da xüsusilə xidmətini, direktor yerindən zavuşunun da xidmətini qeyd eləmək istəyir. Hər iki məktəb həmişə qabaqcıl məktəblər olub. Ona görə də çox güzel ali məktəblərə, peşə məktəblərə gedib. Mən bugün istəyirəm ki, heç də eyni zamanda məktəblə, eləcə də kəndilə əlaqədərəm həmişə. Xeyir şəhərdə iştirak edirəm.
Bəs mən dünən Sırağın Ləhdə müəllimənə xəbər elədi ki, belə bir tədbirimiz var, siz də iştirak edin. Dedim məmuliyyətlə. Mən üstündə ki, mən nə yaparım əlimdə ki, pek cavabdır bu məktəbə. Bir şahane kimi yadigar qaldı. Çox fikirləşdikdən sonra belə qərara gəldim ki, buyurun. Əmmələ deyib ki, o əmmin bundan qabaq işlədiyim bu məktəbdə şagirdim. Cəmilə müəllimə, buranın məhdadıdır, idman müəllimidir. Bu dedi, qanı saxlayıb, əlini bundan qabaq çəkdim yenə. Belə fikirləşdim ki, bütün məktəblər öz zadlarının, həyatlarının keçirən bu dünyadan köçən bütün müəllimlərin adına simvol olaraq məktəbə böyük ağa müəllimin portretini. Verməkdə məqsəd odur ki, bu indiki kollektivin üzvləri böyük ağa müəllim kimi həm özlərinə, həm də şagirdlərə tələbkarlıq olsun, təlim tərbiyəni yüksəltmək üçün öz əllərinə gələnir. Sizə də uzun ömürlər arz edir, bir şey qalmayıb. Biraz daha hökmələsən, biraz da qalırsan, 100 ili keçirə biləcəyik. İnşallah. Çox sağ ol, çox sağ ol Cəbrəl müəllim. Çox sağ olun Cəbrəl müəllim. Mən bugün zəhməti olan bu tədbiri hazırlayan ingilis dil müəllimə, Sevil müəllimiyə təşəkkür edirəm. Çox-çox həddən artıq. Çünki bu bütün gördükləriniz yük Sevil müəllimin çiynindədir. Amma Böcəğə müəllimə əlaqədar bir epizodu burada xatırlatmaq istəyirəm. Təzə direktor keçmişəm, üstündən bir ay keçmiş. Məktəbdən gedərkən əlimi otağın qapısına atanda qapının ruçkası qırıldı. Səhər Sevil müəllim təzədən gəldi, dərs başlamış, mənə yaxınlaşdı. Bu gecə Böcəğə müəllimi yuxuda görmüşəm. Deyir ki, otağın qapısının ruçkası qırılıb, bəs dəstəyi qırılıb. Kimsə onu təmir eləsin, bəyəm Lətfənin boynundadır. Deməli, Böcəğə müəllimin ruhu buradaymış. Həqiqətən də dəstək qırılmışdı. Axşam gedəndə mənim əlimdə qalmışdı. Çox sağ ol Cəbrəl müəllim, sizə təşəkkür edirəm. Mən çalışacağam ki, Böcəğə müəllimin qoyub getdiyi bu işi bu məktəbdə daim davam etdirim. Bugün Nadir müəllim, siz gəlməlisiniz. Çünki siz bizlərin arasındasınız. Afşeran rayon Aşaqqallar Şurasının sədri Nadir Ağayev. Hamımızın sevimlisi. Təbrik edən məktəbəsi təbrik edirəm. Sizə uğurlar arzulayıram. Amma bütün məktəb rektorlarının və də mənimləri səhmən sizə axıncı dəfə tapşıram, tövsəyirəm ki, mən şəhid olmağa hazıram, yox. Mən vətəni qorumağa hazıram. Mən öldürməyə hazıram. Mən ölməyə hazır olmuram. Bu sözü yığışdırıb, xahiş edirəm. Sizdən artıq söz edirəm. Sağ olun, sağ olun. Sizin tövsiyəniz həm səbəbdir. Həqiqətən mən söz nədir ki, uşaqlar qorxur. Demə əsgərə gedib, deyir, ölümə gedirəm. Qorxuram, öldürməyə gedirəm. Vətəni qorumağa gedirəm. Yəni, çağırıcım. Bunu nəzərdə Teybə müəllimində bir dənə xahiş edir oradan barmağından. Teybə müəllimə gələndən sonra Kamran müəllimdən Fuad müəllimi buraya təntənəli surətdə tort kəsməyə və röyək sözlərini deməyə çağıracaq. Afşeron rayon Yeni Azərbaycan Partiyası Teşkilatının Qadınlar Şurası adından bizim şura üzvü Lətfə müəllimini, Quba əhlini, doğrudan da qədir bilən Quba əhlini o möhtəşəm hadisə münasibəti ilə təbrik etmək istəyirəm. Və məktəbin kollektivində ünvanladığım bir təbrik oxumaq istəyirəm. Afşeronun ən qədim yaşayış məskənlərindən olan Qobuda bir məktəb var. Məktəb bu il özünün 80 illik yübileyini qeyd edir. Məktəb mənəviyyatımızın güzgüsü barometridir. Məktəb dünyanın 8-ci möcüzəsidir. Məktəb ən müqəddəs ocaqdır. Belə müqəddəs ocaqlardan biri olan Qobu məktəbi məmləkətimizə xeyir verən yüzlərlə ziyalı, sənətkar, müəllim, həkim bəxş edib. Bu məktəbin ziyası minlərlə vətən oğlu, vətən qızının yoluna işıq saçır.
kimler gelip kimler gidip bu mektebin 80 yıllık tarihinden bugün şahit oldu. Bu mektebi yaradan, faaliyetine tekan vermiş, dünyasını değişmiş müellimlere rahmet olsun, yerleri cennet olsun. 80 yaşlı mektep bugün öz maliyetleriyle başını uca tutarak faaliyetini devam ettirir. Çok hürmetli Lətifə müəllimə, siz gözəl pedagog, nümunəvi rəhbər, müdrik, yüksək mənəviyyatlı, Abrahaya mücəssəməsi olan biz bir Azərbaycan qadını kimi bu təhsil ocağına rəhbərlik edirsiniz. Siz başda olmaqla bütün məktəb kollektivini, bütün qobu əhlini ürəkdən təbrik edirəm. Elmə güvəndinsə, bil ki cənnətin qapısı üzünə açılacaqdır. Məktəbi hər şeydən üstün millətin hər yerdə, hər işdə zəfəri haqdır. Sizi bir daha ürəkdən təbrik edirəm. Sizin alqışlarınız altında bugün təhsilə daha önəm verən Fuad müəllimi, Kamran müəllimi səhnəyə dəvət edirik və toplumuzu təhsiləyə çağırırız. Gəlçək mənim təhsilə və toplumuzu təhsiləyə. Əziz qobullar, mən səsi Qayın İcra Hökuməti başçısı hörmətli İcada Xamşı Məmməd Ovadından təbrik edirəm. Məktəb kollektivini 80 illik yüleyin münasibəti ilə təbrik edirəm. Və başımızın bir hədiyəsi var, onu buyurun sizə təqdim edəsəm. Təbrik edirəm. Dəstə müəllimə, hörmətli Qobuy Şövrəli müəllimin kollektivi. Məhəmməd Ağa müəllim bayaq qeyd elədi, doğrudan da bugün Qobuy 2 növrəli Abşeron təhsilinin bayramıdır. Bayram münasibəti ilə bütün Abşeron təhsil işçiləri, məktəb direktorlarını, Qobuy 2 növrəli məktəbin kollektivini əmüqəmdən təbrik edirik. Biz də bugün başladıldığı tarixə düşdük. Yəqin 100 illikdə bizi də göstərəcəklər ki, Qobuy məktəbinin 80 illiyində iştirak edir. Və o gün olsun ki, bu yüzülliyində də biz iştirak edək. Qobu məktəbi doğrudan da ən nümunəli, o iki nömrəli məktəb, nümunəli məktəblər sırasındadır. Keçən il bu məktəbdən 9 şagird, bu il 12 şagird, görünməyən bir halda ali məktəblərə qəbul olur. Bu deməkdir ki, qobu məktəbində artıq dəlləyiş var, təhsil, tərbiyə, təlim ilərdədir. Və qobu məktəbi qoy həmişə belə uğurları ilə fəxr eləsin. Və Abşeron təhsilində nümunəvi yerlərdən olsun. Təbrik edirik Lətifə müəllimə. Can sağlığı. Sağ olun. Düşünceler hezin leziz, hezin leziz. Neye lazım hayat sensiz, hayat sensiz. Nece unudum senin. Hatireler derin eziz, derin eziz. Düşünceler hezin leziz, hezin leziz. Neye lazım hayat sensiz, hayat sensiz. Nece unudum, nece unudum, nece unudum.
için odu sönmür, nice unudum seni. Hatireler derin eziz, derin eziz. Düşünceler hezin leziz, hezin leziz. Neye lazım hayat sensiz, hayat sensiz. Nice unudum seni. Hatireler derin eziz, derin eziz. Düşünceler hezin leziz, hezin leziz. Neye lazım hayat sensiz, hayat sensiz. Nice unudum, nice unudum, nice unudum seni. Düşünceler hezin leziz, hezin leziz. Neye lazım hayat sensiz, hayat sensiz. Nice unudum, nice unudum, nice unudum seni. Geçirirler gider ömür, giden günler.